Qoş proqramlıq məktəblər. Yamanlıq pəzilətini cülalı tutu. Thomas Fuller. Orqanik xizmət mədəni fəaliyyətlər iğir besimi uçurmağan cəylərdə asasən ravajlı aldı. Dərvəqə, Avstriya işxal astıdiki Polşa bilən Parijda moşundaq boldu. Lekin ruslaştırush va germanlaştırush harakatlari hech kimga erkin nafas erish fursati bermagan joylarda organik xizmat turidagi faoliyatlarni tashkillab elib berish oson bo'lmasligi bilan birga butkul qiyinchiliklarning sirtida ishxalchilarga bo'ysunish zarur topilganda ular bilan birlikda harakat qilishdek majburiyatlarni ham birlikda elib keladi. Bu bo'lsa, bu organik xizmatga qarshi chiqqan Qurallıq qarşılıq görüşdüşdən başqa kürəş şəklini qəbul qılmaydığan qruplarının əğir ayıplaşlarını çillaydığan bir yol idi. Bulubmu, Varşavağı oxşayış caylarda orqanik xizmət türü kirdiğən bir fəaliyyətli orunlaşdırış, bir qozqılağını planlab təşkilləşdək qiyin alğı gelib qalğan idi. Yanvar qozqılağının kiyin Varşava ahalısının uxturşi, mavzuluq bir bayanatda barlıq polşa buxraları Dövlət aparatlarda vəzifə ötəş arqılıq özlərini bulğaçdın yaraq duruşqı çakırıldı. Lekin Polşa ziyalilərinin bu cəhətdə unçuna köp tallaş yolu yox idi. Oqtuqçular vəzifələrdən ayrıldıqan bolsa, orunları dərhallı ruslar tərbədən toldurladı. Ondan qılışının ornığa oqtuqçı, oqıqçılar qolmu qol tutuşub, Mövcud şəraitini imkaniyyətlərin yetişcə özləri faydalanıb alaydığı halətə gətirmək istəyirdi. Kollektiv parasət bu cəhətdə adamın aqlına gəlməyən çarələri tapdı. Köpnün aqli bu çarələri illər boyunca adətin təşqir mayırlıq bilan tətbiqlədi. Məktəb rusların amansız təşkirişləri astıdı idi. Polşa tılda sözləşini tənəbbüs pəyitlərdimə çəkiləgən idi. Bıraq, heşkimdən o çəkilimlərgə qulaq seliş neydi yox idi. Dərəcədən taşqırı qamal qılışlar uzun ötməy bəzi məktəblərdə qoş proqramma, qoş dərslik materiali şəkildəki bir tüzümünü gün tərtibkə elib gördü. Bu dərslik materiallarının bir rəsmi uğrularqı əvətlətdi. Yəni bir bolsa, məktəbdə ödülətdi. Bu siyasətini davamlaşdırış, oqutqıcı oqutqıcılarını davamlıq tepişmaq etişqa, tepişmaq tepişqa məcburlaq qoyaddı. Çünki ilan qılınğın dərslik materiallardaki dərs isimləri şifrğa oxşaydı. Aile iqtisadi əməliyyətdə Polşa tarix bulub qaladdı. Nemisçi dərsdə botanka öqdüldüğən çağlar mı buladdı? Bunu oqutqıcılarla əməz, barlıq oqutqıcılar mı bilədi? Hamma har vaqt har qanday ish uchun tayyor turardi. Koridorlarda tuyuqsizlik paydo bo'lib qolgan harakatlanishlar darsning o'tirsut chalingan damelish qo'ng'irog'iga o'xshash oldin birlik kelingan ishorat bilan birga darsning tilimi, temasimi birdan o'zgaraydi. Va o'qituvchilar bilan o'quvchilar rus mutaaddisini kutib olishga tayyor holatda keladi. Bu, həqiqətən mə qiyin bir hayat idi, deydi bir tılıq otturdu oqutuqçılı qılğan Yadvika Skorska. Həm qiyin, həm iki yüzlümeci bir hayat. Bir tərəbdə bizgi nisbətən qımmətlik və müqaddəs bolğun həmini nərsini muhafizət qılış, qoğdaş və onu tərəqi qıldırışqa. Yəni bir tərəbdən rus əməldarlarını raz qılışqı məcbur idi. Xizmətlərimizni faqat məşunda qılğandıla davamlaşdıra alaydıq. İzcil halda suiqəs planlarını içidən orun eliş, davamlı xəvib və ciddiçilik astıdı buluş, bəzidə ballarının psixikisini buzsumu, umumən bu əhval pulatını suğurğandək, yeni əvlatlarının texımı anlıq üzb yitilişini milli qayı ətrafıqı toplanıb, Həmə birlikdə uzun müddətlik bir kürəşini elib baralaydıqan qorunluq iyi buluşunu kapalətkə iyi qıladdı. Bir uqtqıçının təbir boyca etqanda asarət pəyitlərdiki bir uqtqıçının birinci vəzifisi ballarını millət üçün kürəş qılışqı təyərləşdən ibarət idi.
Polşalıq oqutuqçular bolsa, bu vəzifini toluq orundığan kişilər idi. Onların qoluda yetişkən notu dəqballar Rus müpəttişlər tərbidin qancilik soraq qılın sıqılınsın, hər qədimdə bir yüçük qaldırmasın bu işinin öndüstün çıqalaydı. Lekin Ruslar mı Polşalıqlarını öz məyliyi qoyu etdiğandar qılmaydı. Polşalıqlarının öz mədəniyetini gönletiş iradisi qancilik qat'i bolsa, Ruslar mı Polşalıqlarının kültürge dair heç qandaq ız qaldırmasıq üçün şünçilik qat'i bəl bağlıqan edi. Oqutuqçularının orınları almaştırıladı. Kətkənlərinin orını məlumatlı və təcrübəliklər əməz, istihbarat dokunatlarının təsdiqləşidən ötkən kişilər igəlləydi. Dərslər Rus tarixi və Rus tılıq mərkəzləşkən idi. Polşa tarixi bolsa, bütünləy çətkiqi qılğan idi. Klassik müstəmlikçi siyasətlərə masalda, Polşanın miladi Rus işxaliyyəti bilən başlanırdı. Onun burunqi Polşa toğrusida faqat Ruslarning uning ustidan g'alaba qilganligini bayon qilishga to'g'ri kelganda ig'iz ochiladi. Uningdan boshqa chaqlarda yer sharida Polşa ismli bir davlat va millat faqat mavjud bo'lib qolmagan edi. Ruscha bo'lsa, melodiyasi, boyligi, osonligi bilan barlik tillardan ustun turadi. Ve dünyanın barlıq ellerde şiir ve edebiyatının tılığa aylanğan idi. Lekin bu teşviqatlarının hiçbiri Ruslarının kütkünüdek önüm yaratmadı. Bu türdeki barlıq tırışçallıqlar Polşa yaşlarının zihin ve ruhlarını Rusça formatlaşının ornığa onlarının milli duygularının tıxımı ötkürlüşü ve küçüyüp berişine yol açtı. Ruslara qarşı birikən öçmənlik və nəfrətlərini texim üçün qorlaşdırdı. Rus tarixini temi qılğan dərslik kitabları oqutqıcı oqıqçılarının məsxərə və haqarətlərinin nişan taxtısı buluşdun alıq gedəlmədi. Til məsləsi də bolsa, Polşalıqlar dünyanın ən səzgür millətlərinin biri idi. Öz şivisi də söz qılmağanlarını Polşalıq hesablamaydı. Qısqısı, onların tıllarını kəmsitişini və turmuşlardan sıxıb çıxırışını nişan qılğan bir səpərvərlik ərkidi, Polşalıqlarının qızbını qızqaçdan başqa, heç işqə ərzimə etdi.